Azərbaycandan Instagram profili üzrə ən çox bəyəni toplayan və şərh yazılan stilist Anar Ağakişiyevin səhifəsi olub. ŞOTV-nin məlumatına görə bu haqda Anar özü xəbər verib. Instagramında story bölümündə bununla bağlı paylaşım edən stilist onu sevindirən bu xəbəri izləyiciləri ilə bölüşüb. Təsadüfi bir sürprizlə qarşılaşdım. Mənə dedilər ki, sosial şəbəkədə araşdırma aparan bir şirkət saxta izləyici və bəyənini aydınlaşdırıb. Araşdırmanın nəticəsi belə olub ki, Azərbaycan üzrə ən maraqlı, aktual, gündəmdə olan mənim səhifəmdir. Çox sevindirici haldır. Təkcə gözəli sayəsində deyil, bütün sahələr üzrə ən aktual mənəm. Ən çox bəyəni və şərh alan mənim səhifəmdir. Qeyd edək ki, Anarın Instagramda 1,2 milyon izləyicisi var. Onun videoları 1,4, 1,5, hətta 2 milyondan çox izlənir. Qızıl Liya doğulandan sonra övladı və xanımı Pınar Tavetoğlu ilə daha çox vaxt keçirmək üçün konsertlərinə fasilə verən Tarkan yenidən işinə qayıdıb. İfaçının yenidən başlayacağı konsert turnesinin yeri və vaxtı bəlli olub. Tarkan 11 martda Kazandakı 10 min tamaşaçı yeri olan arenada çıxış edəcək. İfaçı daha sonra Moskvadakı Kroko City Hall'da rusiyalı pərəstişkarları ilə görüşəcək. Tarkanın Rusiyada 4 konsert vermək üçün 800 min dollar qonorar alacağı bildirilib. Xalq artisti Brilliant Dadaşova son günlər sosial şəbəkədəki paylaşımları ilə gündəmdən düşmür. ŞOTV-nin məlumatına görə müğənni bu dəfə rəqs edərkən çəkilən görüntüsünü yayımlayıb. Dadaşova oriental rəqs etdiyi videosuna Murad Arif Brilliantlar mahnısını bəstələyib, bizi işə salıb. Qızlarla yenə 50 dəfə oynadıq mahnıya sözlərini yazıb. Brilliantın Nura Suri'nin mahnısına rəqs etdiyi görüntüsünə izləyicilər də yüzlərlə rəylər yazıblar. Qeyd edək ki, Dadaşova bundan əvvəl idman etdiyi videosu və qısa geyimli fotoları ilə gündəmə gəlmişdi. Evinə girməyə çalışan fanatına görə köçməyə qərar verən türkiyəli ifaçı Hadisə İstanbulun Bəbək ərazisindən mülk almaq istəyir. O Səs Türkiyə yarışmasından həftəlik 70 min lirə, konsertlərindən isə 150 milyon lirə qazanan müğənni 10 milyon lirəlik evi almaq üçün binadakı mülkünü satışa çıxarıb. Hadisə 1 milyon 250 min lirəyə satışa çıxardığı evdən tezliklə qurtula bilsə, yeni 5 otaqlı villasına qovuşacaq.